Bərdə rayonunun Lənbərən kənd sakini Çingiz Zamanov uzun illərdə dəmirçiliklə məşğul olur. Deyir ki, əvvəllər bu sənəti babası, daha sonra isə atası işlədib. Elə qapısında olan dəmirçi sexi də onun babasından qalandı. İndi bu sahəyə tələbat az olsa da, illərdir qazandığı təcrübə ona bu sənətin sirlərini tam öyrənməyə imkan verib. Elə babamın yanında oldum. Mürasib babam işləyirdi, mən də onun əlinə baxıb öyrənirdim. Hər şeylərdə olurdu ki, iş olurdu, başqa yerə gedirdi, rayona gedirdi, qohumlar vardı. Mənim arxeyim, bilirdi ki, güzel. Bir sənət, özü qiymətsiz bir sənətdir. Hara geçsən, lazım olan bir şeydir. Əlinə aldığın dəmiri ki, sən tanıyırsan, elə onun özü böyük bir şərəfdir. Adam var ki, sənətkardır, nə isə olduğunu bilə bilmir. Gərək onu bilsin. Ki, nədən dəyir onlar, nədən olmaz. Əlinə alan kimi onu, sənətkar adamlar olsa da onun ağırlığı ilə, yüngürlüyü ilə hiss edir. Usta deyir ki, əvvəlki illərdəki kimi işi çox olmur. Əvvəllər hər gün vaxtının çoxunu emalatxanada keçirirdisə, indi ancaq sifarişi olandan olana körü yandırır. Ən çox tələbat isə əsasən barama mövsümündə yaranır. Ən çox bizdə bu qursaqlanılana görə dəhrə ehtiyac olur. Dəhrə ən birinci şərtlərdən. Baltadır, onu da ona da ehtiyac olur. Mən qəssəflər, əhv baltası elə düzəldir. İşləyirlər çatma bozsa haqq hesabında. Dəryazdır, o çalmaq üçün. Çingiz ustanı narahat edən məsələlərdən biri də artıq dəmirçi sənətinə gənclərin marağının olmamasıdır. Usta deyir ki, illər ötdükcə bu sənətə olan maraq azalır. Maraq azalıb da, insanlarda, cavanlarda da. Həməşə, evən məsələn 10 il zamından qabaq gəlirlərdi ki, əmr mən də öyrəcək, kəndimizdən cavan uşaqlar azalırlar. Amma indi hamısı gedir, nəm xudur, məktəcə doxurlar, ayrı bir işlə işləyirlər. Amma yenə az da olsa nəsə öyrənirlər. Bir neçə il öncəyə qədər dəhrə, balta, dəryaz, atnalı, yaba, dırmıq kimi müxtəlif əşyalarla yanaşı, müxtəlif ölçülü pəncərə barmaqlıqları da düzəldən ustaya, indi əsasən tələbata uyğun olaraq ancaq mövsümü işlər üçün dəhrə sifarişləri verilir. Daşqın Abdullayev, Zamir Əhmədov, Elgiz Mahmudov, Bərdə.